Bərdədə baş verən yol nəqliyyat hadisəsi nəticəsində isə 4 nəfər xəsarət alıb, hadisə rayonun Mirzəxan kəndində qeyd olunub. VAZ-2101 və VAZ-2106 markalı avtomobillərin toqquşması nəticəsində Ruslan İsmailov, Əlizamin Fətəliyev, Türkan Allahyarova və daha bir nəfər yaralanıb. Onlar Bərdə rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdiriliblər. Yaralılardan birinin vəziyyəti normallaşdığı üçün evə buraxılıb, qəzanın baş vermə səbəbləri araşdırılır.